Yeşaya 18-ci fəsil. Allahın quşa cəza verməsi. Kuş çaylarının o tərəfində yerləşən, qanad vızıltıları eşidilən ölkənin vay halına. Dəniz yolu ilə, qamış qayıqları ilə bu ölkə elçilər göndərir. Ey sürətli qasidlər, yola düşün. Çaylarla bölünmüş ölkəyə, uca boylu, parlaq dərili millətin, hər yanda qorxu doğuran xalqın, güclü və işğalçı millətin yanına gedin. Ey bütün yer üzündə yaşayanlar, ey dünya sakinləri! Dağların zirvəsinə bayraq dikiləndə baxın, şeypur çalınanda eşidin, çünki Rəbb mənə belə deyir. Günəş şüalarından yaranan qızmarlıq kimi, biçin vaxtının istisində şeh buludu kimi sakitcə məskənimdən baxacağam. Çiçəklənmə qutarıb məhsul yığımından əvvəl, üzümlər qora bağlayanda, o bağ qayçıları ilə pöhrələri kəsəcək, şaxələnmiş budaqları qırıb atacaq. Hamısı dağın yırtıcı quşlarına, yerin vəhşi heyvanlarının qarşısına atılacaq. Yayda yırtıcı quşlara, qışda bütün vəhşi heyvanlara yem olacaq. O vaxt çaylarla bölünmüş ölkə, uca boylu, parlaq dərili xalq, hər yanda qorxu doğuran xalq, güclü və işğalçı millət, ordular Rəbbinin adını qoyduğu yerə, Siyon dağına xərac gətirəcək.